Bir neçə gün əvvəl NASA maraqlı bir məlumat yaydı. Həmin araşdırmada qeyd olunurdu ki, Çində nəhəng bəndlərlə tikilən su anbarı yer kürəsinin öz ox ətrafındakı hərəkətində gözlənilməz dəyişikliklərə gətirib çıxara bilər. Prosesə yer üzərindəki digər böyük tikililər də misal göstərilir. Bəhs edilən proses yeni olmasa da, ideya xüsusi araşdırmalarla son dövrlərdə üzə çıxıb. Həmin məlumat ortaya qoydu ki, bir gündəki saatların sayı həm arta, həm də azala bilər. Yəni, bir sutka 24 saata yox, 20 saata da bitə bilər. Və ya bunun əksi də ola bilər. Bəs hansı baş verəcək? Aparılan xüsusi araşdırmalar və sınaqlar göstərdi ki, dünyanın yarandığı ilk vaxtlarda gecə ilə gündüzün birlikdə uzunluğu təxminən 4 saatdan az idi. Yəni, hazırda müşahidə etdiyimiz 12 saatlıq bir gün yaradılışın ilk günlərində 1-2 saat olub. Nəticədə bir ildəki günlərin sayı da artaraq 2000-i aşıb. Bu proses həm Günəşin öz ox ətrafında fırlanması, həm də yer kürəsinin hərəkətləri ilə birbaşa əlaqəlidir. Daha sonra bu proses müəyyən qədər azalıb və indiki halına düşüb. Alimlərin ABŞ və digər ölkələrdə aparılan araşdırmalarında bildirilir ki, yer kürəsinin fırlanma sürəti son dövrlərdə artaraq davam edir. Nəticədə yaşadığımız hər gün əvvəlkinə nəzərən daha sürətli keçib getməkdədir. Bu diqqət çəkən hadisə Həzrət Muhammed sallallahu aleyhi və səlləmin səhih bir hədisində görün necə qeyd edilib. Həzrət Enes radiyallahu anh rəvayət edir ki, Rasulullah sallallahu aleyhi və səlləm belə buyurdular. Zaman yaxınlaşmadıqca qiyamət qopmaz. O qədər ki, bir il bir ay kimi, bir ay bir həftə kimi, bir həftə bir gün kimi, bir gün bir saat kimi, saat da bir çıraq yanması kimi olacaq. Bu hədisə Kutub-i Sittədəki səhih hədis kitablarında rast gələ bilərsiniz. Hər gün işlətdiyimiz günün necə gəlib getdiyini anlamıram ifadəsinin sirri də elə burada yatır. Yəni, bu sadəcə psixoloji bir nüans deyil, həm də elmi açıqlaması var. Bu kəşf həmçinin Həzrət Muhammed sallallahu aleyhi və səlləmin gələcək haqqında dediyi bir hədisinin də sübuta yetməsi idi. Hədis bizə bildirir ki, vaxt ötdükcə yerin hərəkət sürəti artacaq. Bu isə öz növbəsində tük hürpədən hadisələrə gətirib çıxaracaq. Bəs həmin hadisələr nə idi? Həmin hadisələrin ən böyüklərindən biri Günəşin şərqdən yox, qərbdən doğması hadisəsi idi. Bu barədə isə növbəti videomuzda məlumat verəcəyik.